Azərbaycan televiziyasının və radiosunun sevimli aparıcısı, diktor, Sibeli. Bizim hörmətli müəllimimiz Rafiq Həşimov. Hoş gördük Rafiq. Ənənəvi şəkildə salamlaşırıq. Hoş gəlmisiniz. Biz sizi ən mötəbər yerə dəvət edirik. Rafiq müəllim, sizin daha rahat olsun deyə böyük həvəslə biz bu haqda söhbət açırıq Rafiq müəllim. Amma bilirik ki, bu haqda danışmağa sizin daha çox deyəcəyiniz və haqqınız var. Çünki gerçəkləşən layihələr sırasında bax biz vurğuladığımız bu layihədə sizin böyük əməyiniz var. Hansını ki artıq biz radiomuzda eşidirik və əziz doğma səslər sırasında hər birimizin zövqünə oxşayan o səslər bizi ruhlandırır, yaşadır, sevindirir. Emil, onu deyim ki artıq 27-sindən, sentyabrın 27-sindən bu yana əskərlərimiz öz yerində əsas iş əlbəttə onlar görürlər. Arxa iş yerlərində də, o cümlədən televiziyada və radioda hamımız bütün səylərimizi ona yönəldirik ki, məhz əsas ön cəhbədə işlər yaxşı geçsin. Şükür Allaha, Ali Başkomandan, Cənab Prezident başda olmaqla bu işlər çox yaxşı sürətlə və gözəl gedir. Torpaqlarımız qarış-qarış, metr-metr, kənd bə kənd, rayon bə rayon azad olunur. İnşallah o böyük qələbəyə çox az bir vaxt qalıb. Və dediyim kimi biz də öz yerimizdə televiziya, Azərbaycan televiziyası bilirsiniz ilk gündən bizim müxbirlərlə, bütün heyətlə bu işləri işıqlandırırıq. Demək olar ki, ölkəmizin, tamaşaçılarımızın, dinləyicilərimizin böyük əksəriyyəti əsas informasiyanı digər kanallarla bərabər, amma əsas informasiyanı yenə də Azərbaycan televiziyasından alırlar. Radioda, Azərbaycan radiosu da o cümlədən bəzi layihələrlə əskərlərimizə ruh vermək, mənəvi dəstək olmaq baxımından layihələr həyata keçirir. Onda deyim ki, ziyalılarımız ordusu, ictimai demək, xadimlər radion çağırışına qoşularaq əskərlərimizə ruh yüksəkliyi vermək üçün onlara müraciətlər eləyiblər öz səsləri ilə. Yüzə yaxın ictimai xadim, idmançılarımız, görkəmli adamlarımız əskərlərimizlə bir yerdə olduqlarını, onlarla qürur duyduqlarını bildirirlər və onlara vətənin torpaqlarının azad olunmasında xilaskar, sözün böyük mənasında xilaskar əskərlərimizə dəstək olurlar. Eyni zamanda biz indi birazdan yəqin ki, eşidə biləcəyik efirdən də. Bəli, elan etməyək, Rafiq müəllim kim olacaq? Bəli, qoy tamaşaçılarımıza da sürpriz olsun. Elə yeri gəlmişkən hal-hazırda əskərə məktub layihəsindən ilk müraciəti, məktubu eşidək. Rafiq müəllim tanınmış insanların, mötəbər incəsənət xadimlərinin, ictimai xadimlərinə söhbət açdı. Onlardan birinin səsini hazırda biz təqdim etməyə hazırıq. Canım, gözüm, igid əskər balalarım. Bu payız günlərində bizi anban, yaz ətirli, qələbə müjdələri ilə sevindirən əzizlərim. Gecəli gündüzlü dualarım sizinlədir. Rəşadətiniz, hünəriniz, qeyrətiniz, mərdliyiniz bütün millətimiz kimi mənim də sevinçli duyğularımı qanadlandırıb Qarabağa aparır. Qəlbim, ürəyim, arzu diləyim, nəfəsim hər birinizin yanındadır. Qürurunuz, dəyanətiniz, cəsurluğunuz, mətinliyiniz qarşısında baş əyirəm. Tanrının əli üstünüzdə olsun. Cıdır düzündə, zəfər cəngilərinin sədaları altında sizi bir-bir bağrıma basıb təbrik etmək arzusu ilə. Roza Tağıyeva. Və təkrarsız Roza xanım, təşəkkür edirik və telefir vasitəsilə salamlayırıq. Bəli, əslində sözlər qədər səs və o içimizdəki hissləri bir Roza vermək də çox önəmlidir və bu Roza xanım da həqiqətən mükəmməl alınıb. Əsas məsələ odur ki, bu dəqiqə dediyim kimi, bütün ölkəmiz milyonlarla insan uşağından tutmuş, özünü anlayan, qanan uşağından tutmuş yaşlısına qədər hamımızın düşüncəmiz, ruhumuz, çəkilən yuxularımız,
Ərşə çəkilən yuxular. Hamısı oradadır. Bayaq dediyim ki, əsas iş əlbəttə ki, əskərlərimiz görür. Ali Başkomandanın bütün əmrlərini necə lazımdır yerinə yetirirlər. Əsas iş oradadır. Biz də öz bacardığımızdan bu işləri görməliyik ki, ümumiyyətlə bütün müharibə dövrlərində, əgər siz bundan əvvəlki 2-ci dünya müharibəsinə baxsanız, 1-ci dünya müharibəsinin tarixinə baxsanız, biz görərik ki, hərə öz yerində, işini yaxşı görəndə, o zaman qələbə əzmi yüksək olur və yaxşı nəticələr olur. Xüsusən də o halda ki, bizim halımızdır. O halda ki, biz haqlı tərəfik. Tarixində belə bir ədalət təkəri var. Haqlı tərəf hökmən haçansa qalib gəlir. Bu bir mənalıdır. Çünki Allahın bizə, insanlara, millətlərə, qövmlərə verdiyi əmanət torpaqdır. Onu Allah verib, dədələrimiz, babalarımız onu qoruyublar. Biz də inşallah bu ənənəni davam elətdirəcəyik və Azərbaycan xalqı hökmən qalib gələcək. Ona görə ki, bu biz haqlıyıq. Və insanların da Roza xanımın ifasını eşitdik. Belə müraciətlər çoxdur. Ziyalılarımız çox sağ olsunlar. Çox ürəklə bu işə qoşuldular. Onların da amalları, düşüncələri bundan ibarətdir ki, inşallah belə də olacaq. Dediyim kimi, yəni biz də öz yerimizdə kiçik işimizi görməliyik. Əslində, böyük. Bayaq qeyd elədim ki, ən böyük iş orada əskərlərin, onların gözlərinə baxmaq kifayətdir ki, qələbə yaxındadır. Ən böyük həqiqətlər onların gözlərindədir. Bəli, növbəti ilə ziyalımızın təqdimatında əskərə məktubu eşidək. Salam əskər, xalqımız sizinlə qürür duyur və inanırıq ki, torpaqlarımızı işğaldan azad edib qələbə ilə dönəcəksiniz. Allah qorusun sizləri, sizin Şəmistan əli zamanında. Təşəkkür edik. Tamam mı, Deqraf müəllim? Bəli, elə Şəmistan müəllimin də səsləndirdiyi kimi, inşallah qələbə bizimlədir. Bəli, inanırıq, qətəminik. Mən sizə bir şey deyim, həyat belə gətirib ki, 93-cü illərdən sonra ki, çadır şəhərcikləri əmələ gəldi və s. O zamandan mən hər həftə demək olar ki, şəhərciklərdə olurdum. Və nəhayət ki, bu sonra film şəklində düşdü. Qaçqın uşaqlardan. Qalaqayın çadır şəhərciyi vardı. 22 min əhali yaşayırdı orada. Onun 1500 uşaqlar idi. Günəş və Bulut filmini çəkdik. Mənim senarimdən Elçin Musaoğlu, bizim görkəmli rejissorumuz, birlikdə bunu çəkdik. 2000-ci ildə, sonra 2006-cı ildə Qamış şəhərin yuxularını çəkdik o filmin davamı olaraq. Orada uşaqların bir sözü vardı. Gələn inşallah verilişlərdə və yaxud ümumiyyətlə hansısa görüşlərimizin birində biz onu əyanı göstərərik. Orada uşaqların, o 1005 uşağı, mən onu bir böyük bir meydana, meydan deyəndə sahəyə, Sabirabadın o çölünə yığmışdım. Orada əsas qəhrəman uşaq Səməd, indi o vaxt 12 yaşı vardı, indi onun 32 yaşı var. 20 il keçir. Bəli, yəqin ki, bizə eşidir. O uşaqların hamısına böyük ümidli salamlar göndəririk buradan. Orada deyirdi ki, bizə qaçqın deyirlər, biz evimizə qayıtmaq istəyirik. Artıq qayıdacaq. Artıq onların istədikləri bu yaxınlarda, yaxın zamanlarda həyata keçəcək inşallah. Bax, yəni təəssüratlar çoxdur. Təəssüratlar o qədərdir ki, bu illər ərzində xalqımız da nələr görmədi. 80-in sonlarından, sonra Esteri Dağlanından, 20 yanvar faciəsi, Xocalı soyqırımı, digər hadisələr, torpaqların işğalı və bunların hamısında bizim bədnam, mənfur qonşularımızın özdə qiyamət gününə qədər bu torpağı hara götürüb gedəcək, orada yaşayacaqsın, ay bədbəxt. Sən heç olmasa bunu düşün, gələcəyini düşün, övladını düşün, bir ətrafına bax, gör kimlərin əhatəsindəsən, hansı xalqların əhatəsindəsən, heç nə düşünmürlər bunlar. O qədər yalanlar uydurublar ki, öz yalanlarına, o qədər özlərini inandırıblar ki... Artıq orada da boğulmağa başlayırlar. Bizim də biz, yəqin sınağımızdır da, bu da millət olaraq sınağımızdır bu alçaqlar, üzr istəyirəm. Demək, belədir, bu illər ərzində özdə bütün başımıza gələn bir çox şeylərin səbəbkarı bunlar oldu. Bayaq sadaladığım o qara, acı tarixə nəzər salsaq görərik. Dediyim kimi,
Artık kifayet kadar vakit geçip nesiller değişir hatta. Ve buna bakmayarak onu da size kaydedeyim ki çok meraklı cihetlerden biri bu yakında bize çıktı. Nesiller değişir ama genetik yaddaş olarak o insanların kalbinde, kan yaddaşında bu yaşayır. O adaleti berpa eylemek, toprakları hilas etmek hissi adamlarımızda yaşayır ve bu hadiseler de indi bak cavan cavan uşaqlar gedirlər əskerliğe, könüllü yazılırlar. Bunlar hamısı göstərir ki bu qələbə hökmən olacaq. Bu illər ərzində mən heç vaxt inamımı itirməmişdim, tam ciddi deyirəm. Həmişə deyirdim ki tarixin ədalət təkarı var, hökmən olacaq. Bəzən kimlərsə pesimist olanda, məsələn 20 il əvvəl ta ki hər hansı sözlər səsləndirəndə olurdu, az da olsa olurdu, amma mən həmişə deyirdim ki o qaçqın uşaqlar ki çəkmişik, onlar hökmən və digərləri hamısı öz vətənlərinə, öz doğma ocaqlarına, obalarına qayıdacaqlar və inanız mənə qayıdandan sonra o yerlər daha gözəl olacaq. Biz buna inanırıq, bəli, əminik. O əvvəl qurduqlarımızdan daha gözəl olacaqdır. Rafiq müəllim, əgər biz bu layihədən söhbət açırıqsa, maraqlı məqamlara nəzər salırsınızsa, biz şübhəsiz ilk olaraq bütün xoş sözlərimizi, ruh yüksəkliyini səngərdə olan əskərlərimizə ünvanlayırıq, onlara dəstək, onlarla birlikdəyik. Bəlkə əgər icazə versəniz, etiraz etməsəniz, həmin əskərlərdən yazdığı bir məktubu nəzər salıq. Əlbəttə. Necə bilirsiniz? Buyurun, buyurun. Əziz ana, bugün 2020-ci il oktyabr ayının biridir. Bütöv ay hər tərəfi ağappaq işığa qərq eləyib. Elə bil, heç müharibə deyil. Bizim üçün onlarda gördüyümüz müharibə ilə bu savaş bir-birinə bənzəmir. Bu, əsl müharibədir. Atamın həmişə dediyi sözlər yadıma düşür. Dərdlinin dərdini dərdli bilər. Müharibənin nə olduğunu yalnız orada iştirak eləyən bilər. Qəribədir, bu bir neçə gündə elə bil, uzun bir ömür yaşadım. Və çox şey anladım ona. Səngərin alənəm qoxusu mənə anlattı ki, biz doğrudan da torpaqdan yaranmışıq. Anladım ki, torpaq o zaman vətən olur ki, o şəhid qanı ilə yoğrulur. Anladım ki, elə ölümlər var, yaşamaqdan daha şərəflidir. Anladım ki, bu vətən üçün olan ölümdür. Anladım ki, biz hökmən qalib gələcəyik ana. Çünki biz haqlıyıq. Bu inan, bu anlam mənə, nədənki mənə, bizim hamımızın ruhuna güc, qüvvət verir. Anladım ki, bu torpağa niyə ana vətən deyirlərmiş. Səni, vətəni qədər sevən oğlun, Allah hamınızı qorusun. Davam edək, Rafiq müəllim. Bəli, buyurun, bəli. Şübhəsiz, biz əminliklə deyə bilərik ki, Rafiq müəllim, bugün hər bir Azərbaycan vətəndaşı, Ali Baş Komandan, Prezident Cənab İlham Əliyev ətrafında sıx birləşib, bu ruh yüksəkliyi bizdə var və biz də media qurumu olaraq, Azərbaycan televiziyası, Azərbaycan radiosu, hətta bizim müxbirlərimiz həyatını təhlükə altına qoyaraq, elə ötən gün də siz bunu şahidə oldunuz ki, onlar canlarından belə keçməyə hazırdırlar. Hər birimiz çalışdığımız sahədə və bu həqiqətləri dünya ictimaiyyətinə, Azərbaycan tamaşaçısına, dinləyicinə İlk olaraq məhz biz təqdim edirik və ən etibarlı mənbərlərdən də hansında ki tamaşaçılar, dinləyicilər bugün müraciət edirlər Azərbaycan Teleradiosudur. Bəli, bəli. Yer gəlmişkən bu informasiya müharibəsindən bağlı onu deyə bilərəm ki, bu müharibənin də ən, belə deyək, böyük o müharibədə iştirakçı informasiya müharibəsində yenə də cənab prezident. Siz fikir verin, dünyanın bir çox kanalları ölkəmizə gəlir və müsahibələr alırlar ölkə başçısından. Və o da geniş, ətraflı, həqiqətə söykənən müsahibələrlə dünya mediasına da Azərbaycan necədir həqiqətlərinin çıxışını təmin edir. Əlbəttə ki, ondan sonra media qurumlarımız, qəzetlərimiz, saytlarımız, yer gəlmişən sosial şəbəkələrdə də bu barədə artıq bizim nəsillər ki yetişib, müxtəlif dillərdə dünyada oxuyurlar, diasporalar formalaşır. Onların da iştirakını əlbəttə həqiqətlərimiz daha çox çıxır dünyaya. Baxmayaraq ki, onu da deyim ki, bu hadisələr göstərdi. Bizim dostlarımız kimdir? Bizə yaxşı yanaşmayanlar kimdir? Düşmənlərimiz kimdir? Bizə heç vaxt yaxşı yanaşmayacaqlar kimdir? Bunlar da bu sınaq müddətində, dar anda, məşhur məsəl var, dost.
Düşmən darda tanınır, bəli. Onlar hamısı üzə çıxdı. Və dediyim kimi, informasiya müharibəsində də Azərbaycan çox mediası, o cümlədən ilk olaraq əlbəttə Azərbaycan televiziyası və radiosu bizim şirkət öz işini görür. Yenə deyirəm, bu bizim görməli olduğumuz işdir. Əgər son zamanlar baxırıqsa, təbii ki, bütün ölkənin gözləri bu dəqiqə dikilib o kadrlara ki, bizim müxbirlər qaynar nöqtələrdən canlı olaraq, bəli, canlarını qoyaraq o işləri görürlər. Hətta görürsünüz ki, onlar o qədər azğınlaşıblar ki, mülkə halini vururlar, jurnalistləri vururlar. Yəni, hər şeyi itiriblər, bütün ölçüləri itiriblər artıq. Və onu da deyim ki, elə bu itirdiklərinə görə də onlar cəzalarını daha çox alacaqlar. Çünki o qədər haqsız işlər görürlər ki, götürməz, heç bir qüvvə götürməz. Nə təbiət qüvvəsi, Allah götürməz bunu. Bizim gördüyümüz, həlbəttə ki, cavablar da öz təsirini göstərəcək, onlar öz cavablarını alacaqlar. Necə ki, Allah. Bəli, amma siz çox maraqlı bir fikir səsləndirdiniz. Ədalət çarxı artıq dönüb və biz tərəfədir. İcazənizlə daha bir məktubu səsləndirək, sonra mütləq davam edərik. Buyurun. Canım ana, gözüm ana, bilirəm məndən yana nigaransın. Nigaran olma, hər şey yaxşıdır. Sən məndən fəxr elə. Qəhrəman əskərlərimizlə bir sıradayım. Bugün komandirimiz bir əhvalat danışdı bizə. Onu sənə də yazıram ki, həmişə özünü tox tutasan, şax saxlayasan. Birinci Dünya Müharibəsi vaxtı Türkiyənin xeyli hissəsi yadillilər tərəfindən işğal olunmuşdu, bilirsən. Qəhrəman Türk ordusu necə döyüşürdü, onu da bilirsən. Deyir əskəri bölüklərin birində Məhməd adında çəlimsiz, başına qırmızı xına yaxılmış bir əskər olur. Məhməd anasına məktub yazır, niyə başıma xına qoydun deyə səbəbini soruşur. Bir gün döyüş ərəfəsi Məhməd şəhid olur. Anasından təzəcə məktub alıbmış. Heç açıb oxumağa macal olmayıb. Yoldaşları məktubu açıb oxuyur. Anası yazır ki, mən səni vətənə qurban göndərmişəm. Başına ona görə xına qoymuşam. Biz buyuq. Biz həmin millətik, ana. Belədir, belədir. Biz həmin millətik. Elədir. Biz həmin xalqıq, həmin millətik və bayaq dediyim kimi sanılı, necə deyərlər, sanalı günlər qalıb ki, biz hökmən qələbə çalacağıq. Azərbaycan bayrağı inşallah əskərlərimizin uğurlu, xilaskar işlər nəticəsində hər yerdə dalğalanacaq. Hər yerdə, Şuşada, Laçında, digər lap hündür yerlərimizdə dalğalanacaq. Və cənab prezidentin dediyi kimi, heç onlar gözlərini çevirib bu tərəfə baxa bilməyəcəklər. İnşallah. Qələbə çox yaxındadır. Biz də bu əzmlə proqramımızı artıq yekunlaşdırırıq. Rafiq müəllim, sizə çox təşəkkürümüzü bildiririk. Və biz əkid etmək istəyirik ki, Azərbaycan televiziyası qədər Azərbaycan radiosunda gördüyü işlər həqiqətən təqdirə layiqdir. Məsələ, daha çox televiziyadan daha çox radio insanlara daha yaxındır. Çünki biz onu yolda, maşında, hər yerdə dinləyə bilirik. Evə çatıb televizor açana qədər elə deyilmi? Radio bizə daha yaxın gəlir. Təşəkkürümüzü bildiririk. Bir daha xatırladaq ki, bugün studiyamızın qonağı hamımızın sevimlisi, əməkdar artist Rafiq Həşimov idi. Hamımızın müəllimi və örnəyi. Təşəkkür edirik, Rafiq müəllim. Çox sağ olun. Çox şad olduq. Bilirik ki, gərgin.